Bismillah. Ayın bu günlərində doğulanlar xüsusi missiya ilə doğulurlar. Astrologiyada doğum günün rəqəmləri insanın həyat missiyası və əsas enerjisi haqqında simvolik məlumat verdiyi düşünülür. Bu xüsusilə numerologiyada eyni rəqəm enerjisi daşıyan günlərə aid edilir. Məsələn, 1, 10, 19, 28-də doğulanlar ali missiya, liderlik və yeni yollar açmaq, insanlara istiqamət göstərmək, yeni ideyalar yaratmaq, cəsarət və müstəqillik nümunəsi olmaq, cəmiyyətdə dəyişiklik başlatmaq. Bu günlərdə doğulanlar çox vaxt lider, təşəbbüskar və öncül olurlar. 2, 11, 20, 29-da doğulanlar ali missiya insanları birləşdirmək və harmoniya yaratmaq, münaqişələri yumuşatmaq, diplomatiya və ədalət gətirmək, insanlara emosional dəstək olmaq, sevgi və anlayışı yaymaq. Onların gücü incə intuisiya və empatiyadadır. 3-ü, 12-si, 21-i, 30-unda doğulanlar ali missiya, yaradıcılıq və ilham yaymaq, insanlara sevinç və ümid vermək, söz, sənət və ideyalarla təsir etmək, yeni düşüncə formaları yaratmaq. Bu tarixdə doğulanlar çox vaxt istedadlı danışan, yazan və ya sənət yönümlü olurlar. 4-ü, 13-ü, 22-si, 31-də doğulanlar ali missiya, dünyada nizam və sabitlik yaratmaq, sistem qurmaq, çətin işləri səbirlə həyata keçirmək, cəmiyyət üçün möhkəm təməl yaratmaq, sistem qurmaq. Onlar etibarlı və qurucu ruhlu olurlar. 5-i, 14-ü, 23-də doğulanlar ali missiya, azadlıq və dəyişiklik gətirmək, insanlara yeni imkanlar göstərmək, yeniliklərə yol açmaq, köhnə qaydaları dəyişmək. Onlar risk edən və yenilikçi ruhlu olurlar. 6-sı, 15-i, 25-də doğulanlar ali missiya, qorumaq və sevgi yaratmaq, ailə və cəmiyyət üçün dayaq olmaq, insanları qorumaq və dəstəkləmək, gözəllik və harmoniya yaratmaq. Onların enerjisi sevgi və məsuliyyət üzərində qurulur. 7, 16, 25-də doğulanlar ali missiya, həqiqəti və biliyi tapmaq, ruhani inkişaf, elm və dərin düşüncə, insanlara həyatın mənasını anlatmaq. Onlar filosof və araşdırıcı ruhlu olurlar. 8-i, 17-ci, 26-sında doğulanlar ali missiya, güc və maddi uğuru idarə etmək, böyük layihələr qurmaq, pulu və gücü doğru yönləndirmək, liderlik və məsuliyyət daşımaq. Bu tarixdə doğulanlar çox vaxt böyük biznes və idarəçilik qabiliyyətinə malik olur. 9-u, 18-i, 27-sində doğulanlar ali missiya, insanlığa xidmət etmək, yardım etmək, insanların həyatını yaxşılaşdırmaq, böyük ideyalar uğrunda çalışmaq. Onlar humanist və mərhəmətli olurlar.